Növbəti misal çəkəcəyimiz sahabə Əbu İshaq Sa'd ibn Əbi Vaqqasdır. Radiyallahu anh. Bu sahabə də İslam dinini ilk əvvəl qəbul edənlərdən və cənnətlə müjdələnmiş 10 nəfərdən biridir. O da zəngin, həm də çox səxavətli insan olmuşdur. Bir zaman Peyğəmbər sallallahu əleyhi və səlləm ona belə buyurmuşdu. Sən Allahın üzünü diləyərək xərclədiyin sədəqənin, hətta həyat yoldaşının ağzına qoyduğun loxmanın belə əvəzini mütləq alacaqsan. Peyğəmbər sallallahu əleyhi və səlləmin tövsiyəsindən sonra bu sahabə son nəfəsinə dək öz malını fağır fuqaraya, yetimlərə və miskinlərə paylamışdır. Onun həyat yoluna baxsanız, nə cür kasıb olduğunu görsəniz, bunu başa düşəcəksiniz. Rəvayət edilir ki, Sa'd ibn-i Vaqqas radiyallahu anh, Məkkədə ikən, Məkkənin fəthi zamanı, ağır xəstələnib yatağa düşmüş və öləcəyini güman etmiş. Nəhayət, Rasulullah sallallahu aleyhi ve sellem ona baş çəkməyə gəldikdə o demişdir. Mənim çoxlu mal dövlətim var. Mən malımın hamısını Allah yolunda vəsiyyət edə bilərəmmi? Hamısını təsəvvür edirsinizmi qardaşlar? Varisinə belə heç nə saxlamaq istəmir. Lakin hər kəsə öz haqqını verən İslam şəriəti buna yol vermir. Belə ki, varislərin də malda haqqı vardır. Sonra o malının 1/3-ünü sədəqə vermək istəyir. Lakin Rasulullah sallallahu aleyhi ve sellem buna da izin vermir. Sonra o malının yarısını sədəqə vermək istəyir. Lakin yenə ona yox cavabı verir. Sonra o malının 1/3-ünü sədəqə etmək istəyir. Onda Rasulullah sallallahu aleyhi ve sellem buyurur. 1/3-ünü verə bilərsən. Lakin 1/3 də çoxdur. Şübhəsiz ki, malından verdiyin hər bir şey sədəqə sayılır. Ailən üçün xərclədiklərin də sədəqədir. Zövcənin sənin yeməyindən yediyi də sədəqədir. Sənin üçün varislərini zəngin qoyub getməyin, onları kasıb və dilənçi alında qoyub getməkdən daha xeyirlidir. Bu sahabənin də fəzilətinə dair ayrıca hədislər varid olmuşdur. Bu həmin sahabədir ki, Uhud döyüşündə Peyğəmbər sallallahu aleyhi və sələm ona vur onları, atam anam sənə qurban demiş. O da ömrü boyu bu sözlə fəxr etmişdir. Rasulullah sallallahu aleyhi və səlləm onun xətrini olduqca çox istəyirdi. Bir dəfə Peyğəmbər sallallahu aleyhi və səlləm sahabələri ilə birlikdə bir məclisdə ikən uzaqdan Sa'din gəldiyini görüb dedi. Bu mənim dayımdır. Göstərin görüm hansı birinizin belə dayısı var. Hərçənd Sa'd radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və sələmin dayısı deyildi. Yaşda ondan kiçik idi. Lakin dayı qədər ona əziz idi. Bir zaman Rasulullah sallallahu aleyhi və sələm onun üçün dua edib demişdi. Allahım, Sa'd nə vaxt sənə dua etsə onun duasını qəbul et. Bu fəziləti Allah Taala bu sahabədən başqa heç kəsə nəsib eləməyib. Bundan sonra Sa'd nə vaxt dua etmişdirsə, duası qəbul olmuşdur. Bir zaman Sa'd radiyallahu anh ona iftira yaxan xavaricilərdən birinə dua edir. Əleyhinə dua edir. Deyir, Allahım, əgər sənin bu qulun yalancıdırsa, üstəlik bunu özünü göstərmək və ad qazanmaq məqsədi ilə edirsə, onda onun ömrünü uzat, yoxsulluğunu artır və onu bəlalara düçar et. Uca Allah Sa'din duasını qəbul etdi. Sonralar həmin adamdan onun halı barədə soruşanda deyərdi. Mən başı bəlalı bir qocayam. Məni Sa'din bədduası tutub. Hədisin ravisi Abdülmalik demişdir. Sonralar mən o adamı gördüm. O qədər qocalmışdı ki, qaşları gözlərinin üstünə düşmüşdü. Özü də küçələrdə cariyələrə əl atırdı. Həmçinin, rəvayət edilir ki, bir gün Sa'd ibn Əbi Vaqqas, radiyallahu anh, xavaricilərdən birinin əlini Talhəni və Zübeyri söydüyünü eşitdi və ona bu yaramaz işdən əl çəkməyi buyurdu. Adam yenə onları söyməyə davam etdi. Onda Sa'd dedi, elə eləmə ki, sənin əleyhinə dua edin.
Adam isteyse ile ona dedi. Yoksa beni tehdit edirsen. Olmaya sen peygambersen. Onda Saad gidip dəstəmaz aldı. Ve iki rükət namaz kıldı. Sonra ellerini göğe kaldırıp dedi. Allah'ım sen şahitsen ki bu adam senin əzəldən özlerine en güzel aqibət yazdığın sahabeleri söhür. Ve bu yaramaz əməliyle seni qəzəbə getirir. Elə isə ona öz gücünü göstər və bunu başqalarına ibrət et. Çox keçmədən yaxınlıqdakı ayətlərdən birində olan erkək dəvə çəpəri qırıb həmin adamın üstünə cümdü və onu ayağının altına alıb ölənə dək tapdaladı. Həmçinin rəvayət edilir ki, Qadisiyyə döyüşündə fasiqlərdən biri Səadi çox pis təhqir etdi. Onda Səad dua edib dedi, Allahım, məni onun dilindən və əlindən qoru. Elə həmin döyüşdə adamın dilinə ox batdı. Ömrü boyu lal qaldı. Və əli kəsildi. Həmçinin rəvayət edilir ki, Səid ibn Müseyyib, rahimahullah demişdir. Bir gün mən Səad ibn Əbi Vaqqasla bazarda ikən Həris ibn Bərsa adlı birisi onun yanına gəlib dedi. Ey Əbu İshaq, indizə mən Mərvanın yanındaydı. Onun belə dediyini eşitdim. Bu mal dövlət hamısı bizimdir. Və biz ondan ancaq istədiyimiz adamlara veririk. Onda Səad Mərvanın yanına gəlib dedi. Ey Mərvan, istəyirsənsə əllərimi qaldırım dua edin. Allah bu malların kimə məxsus olduğunu göstərsin. Mərvan dərhal qalxıb taxtından aşağı indi və dedi, dua etməyə lüzum yoxdur, ey Əbu İshaq. Bu malların hamısı Allahındır. Yəni, beytul malın, cəmaatın, müsəlmanlarındır. Və nəhayət, rəvayət edilir ki, bir gün Səad ibn Əbi Vaqqas radiyallahu anh Məkkəyə gəlir. Ömrünün son günləri idi. Gözləri tutulmuşdu. Cəmaat onun başına yığışır ki, duası qəbul olunan sahabə gəlib, gəlin istəyimizi ona deyək, Allahdan bizim üçün dua eləsin. Hərə öz istədiyini ona ərz edir, nəhayət birisi ona yaxınlaşır, deyir, ey Əbu İshaq, niyə özün üçün dua etmirsən? Gözlərin açılsın. Cavaba baxın, qardaşlar. Mənim üçün Allahın qəzav qədərinə dözmək və ondan razı qalmaq gözlərimin açılmasından daha xoşdur. Radiyallahu anhım.